Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyətinin kollektivi regionlarda keçirilən ənənəvi sosial aksiyaları davam etdirir. Belə ki, Xaçmaz rayonunun Navran qəsəbəsində yerləşən sahilyanı çimərli ərazilər və meşə massivi məişət tullantılarından təmizlənib. Çimərlik mövsümünün başlanmasına az qalmış belə tədbirlərin keçirilməsi yerli sakinlər tərəfindən razılıqla qarşılanıb. Tədbirin keçirilməsində əsas məqsəd Xəzər dənizinin çirkləndirilməsi və bilinənməsinin qarşısının alınması, o cümlədən bu ərazilərdə təmizliyə riayət olunması, xüsusilə də atılan məişət tullantılarının Xəzərin faunasına vurduğu ziyanla bağlı ictimaiyyətin maarifləndirilməsi olub. Ətraf mühitə əsas yanaşmaq hər birimizin vətəndaşlıq borcudur. Təbiət hamımızın evi, bütün canlıların məkanıdır. Biz də bir kollektiv olaraq çalışırıq ki, gələcək dünyamız təmiz və gözəl olsun. Bundan sonra da ekoloji mühitin qorunması məqsədi ilə belə aksiyalarımızı davam etdiririk. Aksiya zamanı həmçinin yerli sakinlərə dəniz sahilinin tullantılarla çirkləndirilməsinin Xəzər dənizinə və eləcə də ətraf mühitə, faunaya zərərləri barədə məlumat verilib. Onu da qeyd edək ki, Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyətin kollektivi bu qəbildən olan sosial aksiyaları digər bölgələrdə də davam etdirəcək.